Mart hadisələrindən bugün 19 il ötür. 1995-ci ilin bugünü Azərbaycanda sonuncu dəfə hakimiyyətin silahla devrilməsi cəhdi kimi tarixə düşüb. Azərbaycanın müasir siyasi sabitliyinin keçdiyi yolda Mart hadisələrinin xüsusi yeri var. 19 ildən sonra xüsusi müxbirimiz Ləman Ələşrəf qızı Mart hadisələrinə qayıdıb. İnsan istəyir özünü eləyir, yaxşılığı da. Hər bir insan da elədiyi işə görə cavab verməlidir, yəni ki. İnsan pisliyi də öz-özünə edir, yaxşılığı da. Ruşən Cavadov bunu ölümündən bəlkə də bir neçə saat qabaq və sanki öz haqqında demişdi. O illər cəmat arasında mövcud olan Ruşən Cavadov mifi məhz onu yaxşıların yaxşısı etmək iqtidarındaydı. Amma o bunu yox, sözün əsl mənasında iqtidarı, hakimiyyəti seçdi. Dövlətlə dövlətlik etmək iddiasında bulundu və bu iddia onu da məhv etdi, onunla birlikdə neçə-neçə Azərbaycanlı balasında. ...1995-ci ilin bu gününü şəxsən mən həmişə qana bulaşmış Novruz təmtərat kimi xatırlayıram. Bugünkü kimi yadımda da evimizdə bayram şəkəri burası hazırlayırdıq və birdən şəhərdə əməlli başlı döyüş getdiyi və bu döyüşdə də Rövşən Cavadovun öldürüldüyü xəbər gəldi. Ondan bir neçə gün qabaq dövlət televiziyasında kiminə maraqlı, kiminə maraqsız görünən bir xəbər oxunmuşdu. Orada söhbət ayın 13-ü Qazaxda AMON-la bağlı baş vermiş bir insidentdən gedirdi. Ertəsi gün Daxili İşlər Naziri AMON-un buraxılması və onun üzvlərinin 3 gün ərzində silahı təhvil verməsi barədə əmr imzaladı. Amma bu əmrə elə birinci tabi olmaq istəməyən Nazir Mavini Rövşən Cavadov idi. O həmin günlərdə AMON-un bazasında jurnalistlərə belə bir açıqlama vermişdi. Azərbaycan xalqı müstəqilliyini istəyirsə, bütün dünyada olsa bir avlı olmuş, aldakı qarələşən silməsinizsə, dəsində qoşulsunlar bizə. Biz hakimiyyətə gələdik. Əlbəttə, bu açıqlamadan qan iyi gəlirdi. Buna heç bir dövlət imkan verə bilməzdi. Heydər Əliyev, Azərbaycan Respublikasının prezidenti olaraq dəfələrlə bu mövzuda Rövşən Cavadovla danışığa cəhd etdiyini bildirirdi. Hətta o, bu danışıqların müsbət nəticə verəcəyinə inandığı bir vaxtda çevrilişə cəhd xəbərini aldığını deyirdi. Fərman dedilər, mən fərman imzaladım. Atası dedilər, gedibdi, danışıbdı, qayıdıb gəlib, mənə xəbər verdilər qohumlarından. Bu komandirin mavini ilə bir saat yarım danışdım. Mən belə güvən etdim ki, bunlar təsir edibdir və bunlar da mənə çox inandırdılar ki, bəli, biz sabahları bunu edərik. Ona görə bu gecə mən əvvəlkilərə nisbətən rahat idim. Mənə xəbər verdilər ki, atəş gecə, saat 2-dən biraz keçmişdi. Belə 10-15 dəqiq keçmişdi, dedilər ki, atəş başlayıb orada. Qədər lazımdır, qanımıza keçməyə hazırıq. Bəli, nə qədər acınacaqlı olsa da o günlər qardaş öz qardaşının qanını tökdü. Çünki əskərin təbirincə desək, əmr belə idi. Allahın əmrində isə dövlətçiliyi qoruyub saxlamaq varmış. Buna sevinir, mart hadisələrində həlak olan bütün Azərbaycan oğullarına Allahdan rəhmət diləyirik.